Mevzudur. Və qeyd elədiyimiz kimi İmam Hüseyn əleyhissəlamın Aşurasının, Kərbəlasının ümumilikdə hərəkatın Həzrəti Zeynəbsiz təsəvvür eləmək mümkün deyil. Həzrəti Zeynəb Salamullah Əleyhanın barəsində danışmaq iftixar olduğu kimi olduqca da çətin bir məsuliyyətdir. Neçə cəhətdən Həzrəti Zeynəb Salamullah Əleyha barəsində danışmaq çətindir? Mən onlardan bəzilərini işarə edeyim. Çünki əvvəla Həzrəti Zeynəb Salamullah Əleyhanın şəxsiyyəti çox şaxəlidir. Həzrəti Zeynəb barəsində danışanda onun ibadətindən danışmasaq olmaz. Onun səbrindən, onun şücaətindən, Onun onun elmi haqqında elmindən və sair xüsusiyyətlər haqqında. Məsələn, bir şəxsiyyətin şəxsiyyətinin bir sahəsi olsa, adam onun barəsində rahat danışar, qurtarar. Amma odur ki, Kərbəladan bu günə qədər, yəni min illərdir, min ildən çox bir müddətdə Həzrəti Zeynəb Salamullah Əleyhinin barəsində danışılır, kitablar yazılır, təliflər olunur. Amma biz görürük ki, mövzu qurtarmır. Yani Elə söhbət danışdıqca qurtarmır. da danışmağa yeri var, yazıldıqca da Həzrəti Zeynəbin barəsində mövzuların yeri var. Yaxud Həzrəti Zeynəb Salamullah Əleyhə barəsində danışmaq ona görə çətindir ki, məncə bunu da qeyd edəndən sonra hamı mənlə razılaşar bu mövzunun çətin olduğundan. Həzrəti Zeynəbin adı Allah tərəfindən qoyulub. Biz bilirik, Həzrəti Fatımənin övladları dünyaya gələndə nə Həzrəti Fatımə, nə Həzrəti Əli əleyhissalam öz uşaqlarına ad qoymurdu. Ben. Peyğəmbərin razılığın və Peyğəmbərin icazəsini gözləyirlər ki, Peyğəmbər özü gəlsin onların övladlarına ad qoysun. Və İmam Həsən, İmam Hüseyn, Həzrət Zeynəb doğulduqca da Peyğəmbər də deyirdi ki, mən Allahın əmrini gözləyirəm. Görüm Allah nə ad qoymaq istəyir bu uşağa. Baxın, məsələ budur. Əgər biz bir nəfərə ad təyin edirsək, mümkündür adı düz təyin eləyək, mümkündür düz təyin Elədim. eləməyək. Məsələn, səbirsiz adama mümkündür ad qoyaq sabir, səbir eləyən. Məsələn, hər dəqiqə əsəbləşən adama ad qoyaq Kazım. Amma bu adlar Allah tərəfindən seçilirsə, məsum tərəfindən verilirsə, bu adların hər biri o insanın ya şəxsiyyətinin ümumi şəxsiyyətinə işarə eləyir, şəxsiyyətinin böyüklüyünə, yaxud şəxsiyyətinin bir hissəsinə, məsələn, imamların ləqəblərinin bəziləri kimi, ya Həzrət Zəhranın ləqəblərinin bəziləri kimi, bir ləqəbi Mühəddəsədir, mələklər oynan danışır, bir ləqəbi Zəhradır ibadətinə görə, bir ləqəbi adı Fatımə. Həzrəti Zeynəbin mübarək adının mənası ərəb dilində atasının ziynəti. Təsəvvür edin, Allah Teala Həzrəti Əli Əleyhissəlamın qızına ad qoymaq istəyəndə nə ad qoyur? Atanın Atasının ziyneti. ziynəti. Həzrəti Zeynəbin atası kimdir? Əmirəl-Möminin Əleyhissəlam bizim əqidəmizə əsasən, hətta bütün müsəlmanlar mümkündür, biraz düşünsələr buna şəhadət verərlər, etiraf edərlər. Həzrəti Əli Əleyhissəlam peyğəmbərdən sonra bütün məxluqlardan, insanlardan, peyğəmbərlərdən, ulul əzm peyğəmbərlərdən, qeyri-ulul əzm peyğəmbərlərdən hamısından üstündür. Əlbəttə. Şiə hədislərinə əsasən Həzrəti Əli əleyhissəlamın mübarək nuru peyğəmbərin nurundan sonra yaranan ikinci məxluqdur. Yəni Allah Taala varlıq aləmində dünyada yox ha. Dünyada məsələn Həzrəti Əli əleyhissəlam nə qədər Yəni insandan sonra tarixi dünyaya gəlib. ardıcıllığı vardı Bəli, müəyyən qədər, yəni bəli, yaradılış baxdı. aləmində Allah'ın yaratdığı ilk məxluq peyğəmbərin nuruydu. Ben. Bizim peyğəmbərimizin nuru. İkinci məxluq nurlar aləmində yarananda Həzrəti Əli əleyhissəlam nuru idi. Təsəvvür edirik. Həzrətin barəsində nə qədər fəziləti barəsində ayələr, hədislər. İndi Həzrəti Zeynəb Salamullah əleyha gəlir, həmin Əmirəl-Möminin Əli ibn Əbi Talib əleyhissəlamın Zinətim. ziynəti olur. Biz bu xanımın barəsində danışsaq, əlbəttə ki, çətinlik çəkərik. İftixar olduğu kimi belə bir xanımın barəsində danışırıq, mövzu çətindir. Yaxud o məsələyə siz işarə elədiniz. Həzrəti Zeynəb Salamullah əleyha Allahın hüccətinin başladığı hərəkatın nə idi? Davam. Davamçısıdır və o hərəkatı mərhələlərin irəliyə aparandır. Biz bilirik, dünyada olan hərəkatlar, inqilablar bəzən uğursuzluqla sona çatır. Nəticələnir. Lazım olan hədəfə gedib çata bilmirlər. Niyə? Çünki adətən görürük ki, məsələn, bəzi hərəkatlarda o hərəkata başlayan adam nə qədər
mühüm şəxsiyyətə malik uzaq olsa görən da, olsa da. uzaq görən olsa, lazım olan bacarıqları sahib olsa, ondan sonra o hərəkatı davam etdirə bilmirlər. Yani. Məsələn, dünyadan gedən kimi o hərəkat yarımçıq qalır. Ya təhrif edirlər onun hərəkatını, müəyyən hədəflər üstündə hərəkat qururlar, inqilab edirlər. O bağlantısından sonra, o inqilabların bağlantısından sonra inqilab öz oxundan çıxır, hədəfindən yayılır. Niyə? O inqilabın müxalifləri gəlirlər, ya təhrif edirlər, ya da o inqilabı davam etdirməyə bir şəxsiyyət olmur ortada. İmam Hüseyn əleyhissalamın hədəfləri o həzrətin Mədinədən Məkkəyə, Məkkədən Kərbəlaya qədər olan məsafədə o həzrətin dili ilə bəlli bəyan olunmuşdu. Onların məcmusu bu idi ki, imam istəyirdi Bəni Üməyyəni ifşa eləsin. Yezid ibn-i Maviyyəni ifşa eləsin. Ona görə də biz görürük ki, nə İmam Hüseyn'dən əvvəl, nə İmam Hüseyn əleyhissalamdan sonra heç bir imam silahlı qiyamə əl atmayıb. Niyə? Çünki heç bir xəlifənin varlığı, mövcudluğu Yezid qədər təhlükəli dövrdü. Yezid ibn-i Maviyyənin varlığı İslamın mövcudluğunu sual altına aparırdı, təhlükə salırdı. İmam Hüseyin, Müslümanlar bütün bəşəriyyət üçün. Bəli, bəli, bütün bəşəriyyət. Allahın dini təhlükədə idi. İmam Hüseyin əleyhissalam belə bir vəziyyətdə qiyam elədi. Bəziləri deyirlər imamın qiyamdan hədəfi şəhadətdir, bəziləri deyirlər ki, hakimiyyətdir. İmamın qiyamdan hədəfi hakimiyyətin və şəhadətin fövqündə idi. İmam istəyirdi Bəni Üməyyənin sütunlarını silkələsin. Əgər İmam Hüseynin qiyamı olmasaydı, Allah bilir Bəni Üməyyə neçə əsrlər bəlkə hakimiyyət edərdilər. Amma bəli, imam elə bir yol tutmuşdu ki, o yolun ikidən artıq nəticəsi yox idi. Ya imam hakimiyyətə gələcəkdi, gezdi devrəcəkdi və özü ilahi hakimiyyəti bərpa eləyəcəkdi, yaxud da Kərbəlada olduğu kimi şəhid olacaqdı. Bu imam əleyhissalamın tutduğu yol, imamın hərəkatının nəticələri ki, əvvəldən də bəlli idi. İmam Hüseyn əleyhissalam o hədəfi əsasən və o hədəflərin sonuna əsasən, yəni nəticəsinə əsasən Həzrəti Zeynəbi və Bəni Haşim xanımlarının bəzilərini və İmam Səccad əleyhissalamı özü ilə Zeynəbi Kərbəlaya apardı. Təsəvvür edin, əgər Kərbəlada İmam Hüseyn əleyhissalamın və səhabələrinin o canfəşanlığı, şəhadəti, fədakarlığı, bunların hamısı olur, amma İmam Hüseyn əleyhissalamdan sonra o hərəkatı tanıtdıran olmur. Boğulur, qalır orada. O hərəkət orada da aradan gedəcəkdi. Faydasız olardı, qanlar hədərə gedərdi. Allahın höccətinin qanı aradan gedərdi, faydasız olardı. Amma İmam Hüseyn əleyhissalam bu məqsədlə Həzrəti Zeynəb salamullah əleyhanı və İmam Səccad əleyhissalamı Kərbəlaya gətirmişdi. İmam Hüseyn əleyhissalamdan sonra Həzrəti Zeynəb Kərbəla hadisəsinin aşura hərəkatının nəyi idi? Tanıtdırıcı idi. Kərbəladan Kufəyə qədər, Kufədən Şama qədər, Şamdan Mədinəyə qədər Həzrəti Zeynəb və İmam Səccad əleyhissalam. İmam Səccad əleyhissalamın səhhəti uyğun olmadığı üçün əsas güc Həzrəti Zeynəbin barəsinə düşmüşdü. Düzdür ki, İmam Səccad əleyhissalam Mədinədən sonra 30 neçə il o hərəkatın tanıtdırılması Həzrəti Zeynalabin əleyhissalamın öhdəsində idi. Müxtəlif fürsətlərdə, müxtəlif məqamlarda Bəni Üməyyənin iç üzünü açırdı, İmam Hüseyn əleyhissalamın Kərbəla şəhidlərinin məzlumiyyətini yad edirdi. İlk fürsət əlinə düşən kimi bu işi yerinə yetirirdi. Heç təsadüfü deyil ki, İmam Səccad əleyhissalam hədislərə əsasən dünyada ən çox ağlayan insanlardan biridir. Bəqqaun ya Bəqqain ki deyirlər olaraq ən çox ağlayanlar. Onlardan biri İmam Səccad əleyhissalamdır ki, Kərbəladan sonra 30 neçə il ağlamaqla imamın təbliğat metodları metodlarından idi. Tanıtdırılma, dinin çatdırılma metodlarından idi. Dua metodu olduğu kimi ki, Səhifə Səccadiyyə, ondan artıq bəzi dualar. Bir yolda İmam Səccad əleyhissalam ağlamaq yolu ilə və əzadarlıq yolu ilə İmam Hüseyn əleyhissalamın qiyamının mahiyyətini çatdırırdı. Pəs Həzrəti Zeynəb salamullahı əleyhanın üzərində İmam Hüseyn əleyhissalamın məsuliyyəti qədər bir məsuliyyət var idi. Bu məsuliyyəti kim qoymuşdu Həzrəti Zeynəbin öhdəsinə? Allahın hüccəti. Yenə də Həzrəti Zeynəbi adi bir insan seçə biz deyər ki, səhv eləyib, düzgün seçməyib. Allahın hüccəti öz hərəkatından sonra o hərəkatı davam elətdirmək,
tanıttırmaq üçün iki nəfər seçir. Onlardan biri Həzrəti Zeynəb sallallahu əleyhədir ki, tarix da göstərir. Həzrəti Zeynəb o məsuliyyətin öhdəsindən, bu vəzifənin öhdəsindən lazımınca gəldi. Layiqincə gəldi Kufəyə qədər, Kufədən Şama qədər, həm İbn Ziyadın məclisində, həm Yezdin məclisində bütün gücünü, bütün elmini səfərbər eləyib Bənu Üməyyəni ifşa elədi və qoymadı İmam Hüseyn əleyhissalamın şəxsiyyəti, onun hərəkatı, onun qiyamı, Anam. Onun şəhadəti təhrif olunsun. Çünki Bənu Üməyyə istəyirdi. Bəni Üməyyə görəndə ki, İmam Hüseyn əleyhissalamın mübarək qanun axılılmağı ilə bütün müsəlman məntəqələrində rüsvay olurlar, istədilər qiyamı təhrif eləsinlər. Açsınlar İbn Ziyadın öhdəsinə ya başqa-başqa yollardan istifadə elədilər ki, bugün də təəssüf olsun ki, bəziləri bu əqidədədir ki, İmam Hüseyn əleyhissalamın Yezidlə şəxsi problemi var idi, ya Kufəlilərdən gəlmişdi Həzrəti Əli əleyhissalamın qisasını almağa. Bunlar Aşuranın təhrifində olan sözlərdir. Amma Allahın lütfi ilə Həzrəti Zeynəb, İmam Səccad və digər Əhl-Beyt imamlarının vasitəsi ilə Aşura hadisəsi, Aşura hərəkatı, İmam Hüseyn əleyhissalamın mübarək qiyamı öz oxundan çıxarıla bilmədi. Düşmənlərin səyi müəyyən kütləyə təsir elədi. Amma ümumi müsəlmanlar arasında bugün insaflı, vicdanlı və təhlil qabiliyyəti olan alimlər Kərbəla hadisəsini təhlil edəndə bilirlər ki, İmam Hüseyn əleyhissalamın hədəfi nə idi, İmam Hüseyn əleyhissalam öz hədəfində nə qədər müvəffəq idi. Bəli. Bu işdə də təbii ki, xanım Zeynəbin Həzrəti Zeynəbin məsuliyyəti. Ona görə Həzrəti Zeynəbin barəsində danışmaq çətindir bu üç dənə saydığımız